Şahmat üzrə 2020-ci il iddiaçılar turniri Rusiyanın Yekaterinburq şəhərində keçiriləcək. Bununla bağlı Moskvada Beynəlxalq Şahmat Federasiyası FIDE ilə Rusiya Şahmat Federasiyası arasında saziş imzalanıb. Yarış 15 mart, 5 aprel tarixlərində baş tutacaq. İddiaçılar turnirinə 8 şahmatçı qatılacaq. Azərbaycan qrasmeysteri Teymur Rəcabov, eləcə də Amerikalı Fabiano Caruana, Çinlilər Van Hao, Dzing Liren artıq yarışa vəsqə qazanıblar. Turnirin qalibi şahmat tacı uğrunda Norveçli dünya çempionu Magnus Carlsen ilə qarşılaşacaq.